Aslan bəyin rəhmətə gedəndə də onun dəfnində yağışlar yağırdı, aprel ayı idi. Güclü yağışlar yağırdı. Mən orada o günü bir şeir yazdım. Göy də gurullayır, yağışlar yağır. Təbiət ağlayır, leysan getdi. Bu gün xəbər aldıq, ağırdan ağır şeir dünyasının aslanı getdi. Ömrü başa vurdu qərb ellərdə. Demə vəfasızmış ona illər də. Yazdığı şeirlər qaldı dillərdə. Ayları ötürdü, nisanı getdi. Aprel ayı, nisan ayı. Gür səsi harayı vətən deyərdi. Düşməni bir iki sözlə əyərdi. Yazdığı şeirlər kəlam, dəyərdi. Sözün əjdaha tək insanı getdi. Taleyi kəm oldu. Bəxt gətirmədi. Etibarlı oldu, dost itirmədi. Hər zaman mərd oldu, söz götürmədi. Ölümün quş təki asanı getdi. Nakam məhəbbətdən yazardı hərdən. Çəkdiyi əzabdan, çəkdiyi sərdən, o qızın qəlbinə vurduğu yerdən yarayan yaranı basanı getdi. Göy də gurullayır, yağışlar yağır, təbiət ağlayır, insan getdi. Bu gün xəbər aldıq ağırdan ağır şeir dünyasının aslanı getdi. Bizdən Allah rəhmət hər eləsin. birimizdən rəhmət oxuyaq, ona dua eləyirik, daima xatırlayırıq.